3 otaq mənzil istəyənlərin nəzərinə. Qara Qarayevdə gördüyünüz bax bu Orbita MTK-da bizdə 3 otaq mənzil çıxdı satışa. Mənzil 120 kvadratdır. 3 otaq hər iki tərəfə baxır. Yəni həyətə də baxır, yol tərəfə də baxır. Bütün əşyası ilə birlikdə bilirsiniz neçə? 345 min manat. Düz eşitdiniz. Çox gözəl bir qiymətdir. Bildiyiniz kimi Orbita MTK-nın ətrafında məktəb, uşaq bağçası, sakinlər üçün hər bir şərait yaradılıb. 2 mərtəbəli qarajı. Yenə deyirəm, qiymət 345 min manat. Bütün əşyası ilə birlikdə. Kimlər istəyir zəng eləsin, tələsin. İnşallah kim alacaqsa Allah xeyrin versin. Keçək təqdimatımıza. Mənzilin hol hissəsidir. 2 yataq, bir zal, bir dənə də sanuzeldə mövcuddur. Burada gözəl şkaflar yerləşir. Mənzilin mətbəxidir. Qiymət çox gözəl bir qiymətdir. Həqiqətən gözəl kuxunası. Mənzil bütün əşyası ilə birlikdə satılır. Keçək o birisi otaqları sizə göstərim. Təqdimatımız bitdi. Mənzil 3 otaq, 120 kvadrat, bütün əşyası ilə birlikdə 345 min manata sizlərə təklif edirik. Kimlər Orbita MTK-da evlər satmaq istəyirsə, kirayə vermək istəyirsə, Evim Əmlakla əlaqə saxlasın. Sağ olun, səhifəmizi bəyənməyi unutmayın. Hələlik.